Bakıda qəbiristanlıqda oğurluq edən şəxslər tutulublar. Daxili İşlər Nazirliyindən verilən məlumatla xəbər veririk ki, Yasamal rayon polis idarəsi 28-ci polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində fevralın 8-də rayon ərazisindəki bir qəbrin üzərində quraşdırılan bürcdən hazırlanan lövhəni sökərək oğurlamaqda şübhəli bilinən Bakı şəhər sakinləri Yariyev, əvvəllər məhkum olunmuşlar Mustafayev və Vahabov saxlanılıblar.